Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Uşaqlar tibbi müayenədən keçdilər. Hər şey qaydasındadır. Qan testinin nəticəsi yaxşıdır. Sadəcə olaraq 7 aylık körpəmizdə bədən çəkisi aşağıdır. Ona görə qidaların əlavə olunması tövsiyə olundu. Eyni zamanda müəyyən vitamin çatışmazlığı olduğundan dərmanlar yazıldı. Tibbi müayenədən məlum oldu ki, təhlükəli bir patologiya yoxdur. Bu sözləri Telegraf.com-a açıqlamasında Azərbaycan Uşaq Birliyinin sədri Kəmalə Ağazadə həbs edilən prodüser Təranə Səmədovanın qızlarından danışarkən deyib. Təranə Səmədovanın böyük qızı Suel sığınacağımıza öyrəşib. Öz yaşıdları var, bacısı yanındadır. Ən əsas istədiyi o idi ki, bacısı ondan ayrılmasın. Artıq yaxın günlərdə məktəbinin dəyişilməsi də həyata keçiriləcək. Rəqsanə İsmailova uşaqlara görə sizinlə əlaqə saxlayır mı? Sualına isə Kəmalə Ağazadə belə cavab verib. Əlbəttə, əlaqə saxlayır. Gündə bir neçə dəfə uşaqlarla maraqlanır. Tək o deyil, tanıyanların əksəriyyəti uşaqlarla maraqlanırlar. Amma bugün uşaqların daha çox təlim, tərbiyə və təhsilə ehtiyacları var. Biz onları həyata keçirəcəyik. Sosial Xidmətlər Agentliyinin əməkdaşları bugün gəldilər, qiymətləndirmə də apardılar. Uşaqların vəziyyətini, qaldıqları yeri yoxladılar. Təranə Səmədovan uşaqlarını dilləndirilməsi haqqında ittiham hüququ baxımından öz təsdiqini tapdı mı? Sualına cavabda sığınacaq rəhbəri deyib ki, hazırda hüquq mühafizə orqanları təhqiqat apardığı üçün heç bir məlumat verə bilməz. Yəqin ki, təhqiqatın nəticəsi ilə bağlı Daxili İşlər Nazirliyi məlumat yayacaq.